Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz bir qədər fərqlidir və mövzu ekranda gördüyünüz kimi Rusiyanın qazı rubla satması ilə bağlıdır. Və bildiyiniz kimi hazırda Rusiya Avropa, yəni qərb dövlətlərinə qazı rubla satmağı deyir və buna baxmayaraq qərb ölkələri qeyd edirlər ki, onlar müqavilədə hansı pul vahidi ilə qeyd olunubsa, o pul vahidi ilə də qazı aldıqda vəsaiti ödəyəcəklər. Və Rusun rubulla qazı satma məsələsində rublun məcənnəsi möhkəmlənəcəkmi sualı yaranır. İndiki halda məsələyə bir balaca ətraflı baxsaq, görərik ki, qazdan əldə olunan avro və dollar köçürülür sanksiyaya məruz qalmamış Rusiyanın banklarına. Hesab edək ki, qərb ölkələri Rusiyanın sanksiyaya məruz qalmamış banklarında rubulla hesab açırlar və bu baxımdan birjalarda bağlıdır və Moskva birjasında alış, yəni 1 dolların alışı 83 rubldır. Bu halda konvertasiya olunur və digər bir məsələyə biz baxsaq, görərik ki, Rusiyada xarici valyuta çatışmamazlığı var. Çünki qadağalar mövcuddur xarici valyuta ilə bağlı və xarici valyutaya ehtiyac daha yüksəkdir və bu ehtiyac o dərəcədə yüksəkdir ki, real olan 83 rubl həddini keçərək 140 rubla qədər 1 dollar yüksəlir. Yəni, faktiki olaraq Rusiyanın 1 dolları 83 rubl qeyd etməsi yalnız kağız üzərində bunu qeyd etmək olar. Əksinə isə biz real bazara baxsaq, yəni Rusiyanın bazarına baxsaq, burada mənzərə tamamilə fərqlidir. Və qərb ölkələri vəsaiti köçürür və konvertasiya olunur Moskva birjasında 1 dollar 83 rubldur. Nəticədə konvertasiya olunduqdan sonra burada kimlər qazanır? Varlanan konvertasiya işi ilə məşğul olan şəxslərdir. Yəni onların əlinə həmin xarici valyuta avro və dollar əllərində olduğu üçün digər şəxslərə satış etdikdə artıq burada 83 rubl yox, 140 rubla 1 dollar satış edirlər və nəticədə qazanmış onlar olurlar. Və bu baxımdan da bu bank biznesinin üçün yol açılır. Yəni, burada qazanan bank biznesinin sahəsi olur. Və müəyyən şəxslər, hansıların ki əlində bu konvertasiya işləri onlara baxır və valyutanın da nəzarəti onlar həyata keçirirlər. Yəni, müəyyən qisim insanların əlində olur bu varlanma siyasəti. Nəticədə aşağı təbəqə insanlar, yəni hansıların ki əlləri bu konvertasiya məsələsinə çatmır. Onlar yenə də yüksək qiymətlə xarici valyuta almış olurlar. Yəni, gördüyünüz kimi burada dəyişən mənzərə heç nə yoxdur. Yəni, Rusiyanın rublu burada möhkəmlənmə söhbətindən burada gedə bilməz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.